Ölkədə koronavirusuna bağlı statistikə nəzər salaq, son sutkada Azərbaycanda COVID-19-a 553 yeni yoluxma faktı qeydə alınıb. 736 nəfər müalicə olunaraq sağalıb, 11 nəfər vəfat edib. Operativ qərargahdan verilən məlumata görə, indiyədə ölkədə ümumilikdə 618.918 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib, onlardan 603.055-i müalicə olunaraq sağalıb, 8.409 nəfər vəfat edib. Aktiv xəstə sayı 7.454-dür.